ilk medalımı 9-cu sinifdə oxuyarkən Naqif Nəbiyev adına Respublika fənn müsabiqəsində qazandım. Ondan sonra həmin il Respublika astronomi və astrofizika olimpiyadasında qızıl medal, Respublika fənn olimpiyadalarından fizika fənn üzrə isə gümüş medala layiq görüldüm. Astronomi və astrofizika olimpiyadası üzrə milli komandaya seçildim və ölkəmizi Polşada təmsil edən beynəlxalq astronomi və astrofizika olimpiyadasında ölkəmizi təmsil edən 5 nəfərdən biri oldum. Bu il 3 medal qazanmışam. Braziliyada bizim beynəlxalq olimpiyadamız olacaq və ümid edirəm ki, beynəlxalq astronomi və astrofizika olimpiyadasında bu il ölkəmi layiqincə təmsil edib ölkəmə, vətənimə medalla qayıdacağam. Atilla Muradlı mövcud qaydalara əsasən Dövlət İmtahan Mərkəzi tərəfindən müsabiqədən kənar qaydada yüksək göstəriciləri ilə Qarabağ Universitetinə qəbul olan ilk tələbə olacaq. Müsahibimiz bir çox fənn müsabiqələrinin və olimpiyadaların qalibidir. O, Elm və Təhsil Nazirinin müvafiq əmri ilə təhsildə xüsusi nailiyyətləri ilə fərqləndiyi üçün qızıl döş nişanına layiq görülüb. Dövlət İmtahan Mərkəzinə zəng elədilər ki, gəlib ixtisasınızı, universitetinizi seçə bilərsiniz. Mən istənilən ixtisası, istənilən universiteti seçə bilərdim. Sadəcə seçimim Qarabağ Universiteti tərəfindən oldu. Çünki Qarabağımız mənim üçün çox doğmadır, çox əzizdir. Həmişə istəmişəm gedim oraları görüm, tariximizi daha yaxından öyrənim və mənim üçün bir fəxridir, qürur hissidir ki, mən şəhərlərimizin qanı, canı bahasına alınmış bu torpaqlarda prezidentimizin yaratdığı ilk universitetin ilk tələbəsi olacağam. Bundan artıq sevinci təsəvvür eləyə bilmirəm mən. Atilla Muradlı deyir ki, istənilən universiteti seçmək şansı olub, amma o Qarabağ Universitetini seçib. Mənim üçün ən böyük motivasiya mənim anamın, atamın mənim üstündə olan əziyyətidir. Onlar mənim üzərimdə çox əziyyət çəkiblər. Həmişə istəmişəm ki, onların əziyyətini yerə vurmayım, onları qürurlandırım, onların başını uca eləyim. İnşallah ki, yavaş-yavaş da bu arzumu reallaşdırıram. Mənə bundan artıq böyük motivasiya ola bilməz. APA televiziyasının rəhbərinə, əməkdaşlarına təşəkkürümü bildirirəm. Bu kanala açıqlama vermək mənim üçün iki qat əlamətlərdir. Çünki APA Holding-in əməkdaşı olmuşam, bir dönəm bölgədə çalışmışam. Yəni mənim üçün doğma olan kollektivdir, var olsunlar. Eyni zamanda Ali Başkomandanımız cənab İlham Əliyevin rəhbərliyi ilə 30 ildən sonra həsrətimizə son qoyan qəhrəman Azərbaycan ordusuna bu efirdən eşq olsun deyirəm. Çünki bugün Atilla kimi övladların, gənclərin yolunu açıblar. Hər bir gəncimizə, başda Qarabağ Universitetinin tüm pedagoji kollektiv olmaqla, bütün tələbə heyəti olmaqla hər birinə yeni böyük uğurlar arzulayıram. Atilla deyir ki, onu kiçik yaşda belə çox uğura aparan valideynlərinin aldığı güc olub. Qeyd edək ki, Mingəçevir şəhər 20 saylı tam orta məktəbi məzunu Atilla Muradlı qəbul imtahanlarında yüksək nəticə göstərib. O, Qarabağ Universitetinin elektrik və elektronika mühəndisliyi ixtisasında təhsil almaq istəyir. Elgün Gəncimsoy, Ziya İsmailoğlu, Ləman Salihova, APTV.